Assalamu alaikum. Benim adım Hasan Ömürbek. Ben Data Okul Merkezi'de ofis dasturlarında işleş kursu boyunca təlim alamam. Ötən hayat tarzında mənə gerek olan işimə yardım verədi. Çünkü şükür istəyirəm mən. Dərs cərəyanları, okutucum, cəmadaşlarım, haqqıda münasibətlərim əcayib. Okutucumuz dərsini yaxşı ötədi. Cəmadaşlarım ham yaxşı. Data Okul Mərkəzində atmosferası zor. Okutucuları, dərsləri yaxşı ötədi, kompüterləri var. Mən Data Okul Mərkəzinə gələn vaxtında kompüterini öncə yaxşı düşünməsədim. Hazır kompüterini Xudaya şükür yaxşı düşünəmən. Boş vaxtlarımda benim de özümdə notebookum var. Word, Excel dəsturlarını öyrənib təlim alamam. Hayatta qızıqsam, məsələn, maşinasazı, kompüterçılıq, telefon, ustaları, asınlılara qızıqamam. Şu Data Okul Mərkəzidə ofis dəsturlarında yaxşı okub, təlim alıb, bir yaxşı yerə işə giriş, məsələn. Ertəngi hayatımda mən qınaq qamaslıq üçün hərəkət etəmən. Hazırqı hayatımda hərəkət etəcəm, ertəngi hayatımda qınçılıq bərməsliq üçün hərəkət etəmən. Ata-anam həmmə vaxt mənə dəldəb olub, kollab, kuatlaq duradı. Şu, mənə motivasiya verədi. Hayattaki şiarım ata-anamın razı qılış.